Salam əziz dostlar. Mən saatçılıq 1970-ci ildən bu sənətlə məşğulam. Azərbaycanda düzəlməyən saatlara baxıram. Hər bir insan, hər bir sənətkar öz sənətini, öz peşəsini ürəkdən sevməlidir. Həminlərdən də mən uşaq vaxtımda mən bu saatçılıq peşəsinə yiyələnmişəm. Saatçilik peşəsini sevimişəm. Ona görə də bu sənət mənim üçün çox əzizdir. Çox əzizdir. Mən bu sənəti ürəkdən sevirəm və hər gördüyü müştəri görürsüz, dənə-dənə çaxlardan kimi sökürəm. Yuvaram, yağlayıram. Hər hansı bir saatda, yəni bir zərrə qədər iş qüsur qalırsa mən o qüsurları həmişə çalışmışam aradan götürüm. Və inandırım sizə ki mən bu sənətə o qədər bağlıyam ki bu sənətim o qədər sevirəm ki bu sənətlə zövq alıram. Həmişə deyirəm Allah ay xodavəndəyəm. Biraz ömür ver yaşayaq. Hələ ola bilər elə saatlar var həyatda ki Mən onları, onlar yəni yanıma gəlməyib, mən onları hələ düzəltməmişəm, amma kataloqlarda görürəm bu saatları. Mən ümumiyyətlə hər il çıxan saatların kataloqlarını alıram. Onlarla maraqlanıram. Orda nə yeniliklər varsa, mən o yenilikləri öyrənirəm. Sənəti, peşəni hər bir insan sevməlidir. O cümlədən də mən uşaqlıqdan 15 yaşından mən bu sənətdə. Artıq inandırım sizə ki, mən bu sənətdə 50 ildi. 50 ildi bu ki, mən bu sənətdəyəm. Elə saat yoxdur ki, mənim mələmimdən keçməsin. Və elə saat yoxdur ki, mən onu düzəldə bilməyim. Hər hansı saat olur olsun, həmişə çalışmışam ki, o saati mükəmməl söküb, mükəmməl düzəldim və Zəmanət verim. Zəmanət verim ki, qoy saat elə bir saatda can verirəm də, yenidən can veririm. Başa düşürsüz. Ona görə də saat elə peşətdi ki, onu sevdinsə baxırsınız, bax bütün bu gördüyünüz saatların hamısı brend saatlardır. Brend bağlı saatlardır. Mən bunların şəkilini çəkirəm, bax bucür sökülü vəziyyətdə. Müştəriyə göndərirəm ki, yəni sizin saatınızın vəziyyəti bax budur. Müştəri də baxır, görür ki, həqiqətən bu usta saatın üstündə çalışıb, işləyib və qiymətləndirir. Hə indi mən bayaq baxdım, gördüm ki, saatların şəkillərindən çox qalıb. Fikirləşdim bu saatları cəmliyin bir yerə yığım və bu saatlar haqqında sizə məlumat verim. Bax bu gördüyünüz saat var. Ha? öz qiyməti 25000 dollardı bax bu saat çox bahalı saatdı mən, mən onu dənə-dənə şruplarına kimi sökmüşəm yumuşam yığmışam inandırım sizə ki müştəri əlini alır 50 dəfə mənə sağol deyir 50 dəfə deyir ki Allah sənə ömür versin can sağlığı versin usta hacı